ömür olmaqdan ötürü bollu elmə də malik olmalısın. Yoxsa nə qədər namaz qılarsan, oruç tutarsan elə cahillik Allah rəğələsin pisdir də. Avamlıq, düz cahillik heç, o cəhənnəmdir. Avamlıq, o bizim öz istilahımızda avamlıq deyirlər ha. O nə qədər elə belə də bu, sən necə deyim də, bu yerə uyğun olmayanla nə qədər yaşaya bilərsən? Misalı çox maşından vurur, bu keçəl təkərlərdən haqqa haçana qədər gedərsən. Ha? Bu avamlıqla deyilə, ya kənə abdu, ya kənə istəyir, belə. Bu bir şey deyir, bu zəmanədə fəsadçı gəlir, bunun qabağına çıxmaq lazımdır. Biraz savadlanmaq lazımdır, elmlənmək lazımdır. Yoxsa hərə Facebookdan bir dənə atalar sözü, bir dənə anekdot, bir dənə lətifə, bir dənə nə bilim, Jacksonun sözünü eşidir, elə müşkudur, hər şeyi bilirəm. Ya iki dənə istilah əzbərləyir. Məsələn, biz deyirik cəhətlər, bu deyirik resurslar. Əşi, bizim cəhətimiz, bizim nə bilməkdir, həmin o şeydir də. Güyə bu olub savaddır. Güyə bu, məsələn, daha cəhalətdən qutarır. Güyə fərqi, o sözü nə ilə işlədirsən, işlər. Əsas onun daşıdığı mənadır. Əsas daşıdığı maddədir. Hə, elm də lazımdır. Cavanlar oxusun, gecdir. Qocalar da oxusun, yenə gecdir. Siz Leylin görürdünüz, o boş başı ilə 70 yaşaya qədər kişilərin hamısını çəkmişdi cəhə, məktəbə. O bizim İslamımızdan qidalanmışdı o cəhəti, götürmüşdü, çəkmişdi məktəbə. Hamı oxumalıdır, hamı. Bəhəm Həzrət Salman Peyğəmbərin yanına gələndə neçə yaşı var idi? Bəhəm deyirlər, 100 yaşı var idi, 80 yaşı var idi. Nə qədər bildi, nə qədər öyrəndi? 300-dən yuxarı yaşadı, deyir.